Bildiğimiz kimi qeydiyyat qeydiyyatı başladı. Mən bir list hazırladım. Kiçik bir list, hansı ki yadımda qalan suallardan cavablamadığım, cavablamağa vaxt olmayan suallardan list hazırlamışam. Ki inbox'a gələn mesajlərə bir-bir cavab yazmaqdansa bir video çəkmək daha yaxşıdır və qısa video çəkməyə çalışacağım. İlk sual attestatla bağlıdır. Attestat məcburidir mi deyə sual verirlər və ya attestatı olmayan insanlar nə etməlidir? Attestat olmayan insanlar, attestat varsa problem yoxdur, qeydiyyata başvura bilərsiniz. Və subay insanları birinci deyirəm. Əgər attestatın yoxdursa, sənin 11 illik təhsilini bitirdiyin barədə sənəd lazımdır. Hansı ki, bunu, məsələn, deyək ki, 9-cu sinifdən çıxıb, hansısa kollecə, texnikuma qəbul olmuşsan, bunun üçün sən artıq təhsil nazirinə müraciət edib, tam orta məktəbi bitirməyin barədə arayış tələb eləməlisən, onlar bunu təşkil edirlər. Həmin arayışı götürürsünüz səfirliyə. Və ya green card-a başvurmazdan əvvəl bunları düşünün. Əgər yoxunuzdursa, boş yerə başvurmayın. Əgər attestat varsa, problem yoxdur. Və ya attestat universitetdə olur. Yəni, bizim Azərbaycanda universitetlər, bilmirəm, indi necədir. Diplomu verəndə attestatı qaytarmırlar. Amma əslində qaytarmalıdırlar. Götürə bilərsiniz. Attestatı heç bir şəkildə saxlayılmazdır. Sonra şəkil çəkmək. Şəkil çəkmək barədə bir dənə də video çəkəcəm sizin üçün. Ekrandan göstereceğim. Şekil profesyonel aparatla çekmek isteyen var, ne bileyim foto stüdyoya gitmek isteyen var, farkı yoktur. Ben özüm evde çektiğim şekilden galip olmuşum. Yani arka fon ağ renkte, sade bir şekil yani. Arka fon ağ renkte normal telefonla, yani kapı ağdısa veya bende mesela şu an kadı kapı var, o ağ. Divar ağdısa veya herhangi bir ağ renkte neyse varsa, onun kabağında dayanırsınız, şekil çekirsiniz. Əgər uşaqların şəkilini çəkməlisinizsə, körpə uşaqdırsa, bunu mütləq çəkməlisiniz, biləsiniz. Altına, onu da göstərəcəm necə edirlər. Yəni, ağır bir şeyin üstünə uşağı yatdırırlar, yuxarıdan çəkirlər. O barədə saytda var bir neçə şey. İkinci videom çox güman ki, o barədə olacaq. Bir də tələb olunan sənədlər barəsində. Bir də attestat, əgər məsələn evli insanda yoldaşın, yəni ərdə varsa və qadında yoxdursa problem yoxdur. Və ya qadında varsa, ərdə yoxdursa, qadın başvurub qalib olursa, yəni ər üçün əlavə qeydiyyatə gərək yoxdur. Yəni qadın qalib olarsa yoldaşını da apara bilər. Bu problem yoxdur. Saqqalı şəkil çəkdirmək ən çox gələn suallardandır. Problem yoxdur, heç bir problem yoxdur yəni, sən saqqalı şəkil çəkdirə bilərsən, hicablı şəkildə problem yoxdur, onu da göstərirəm, hicablı şəkildə də üzün tam görünməsi şərti ilə şəkil çəkdirmək mümkündür. Sonra 2 il iş təcrübəsi. 2 il iş təcrübəsi Azərbaycana keçəli deyil, bunun üçün Amerikada bir web sayt var. O web saytda, yəni sistem var, database deyək, o database-də insanların işləyib işləmədiyini görmək mümkündür və bu Azərbaycanlı üçün keçərli deyil, Azərbaycanda belə bir şey sistem yoxdur, yəni database-ə bağlı bir sistem yoxdur. Ona görə 2 il iş təcrübəsi məsələsini Azərbaycan üçün unudur. Uşaqlara pasport. Ümumiyyətlə, pasport məsələsi bu il mən qarşıma çıxmadı. Məncə, aradan qaldırırlar pasport məsələsini. Ona görə nə böyüklərə, nə kiçiklərə pasport tələb olunur deyə bir şey görmədim. İndicə oxumuşam, arxada açıqdır elə səhifədə. Elə bir şey görmədim. Uşaqların şəkilini dedim. Uşaqlara pasport, adres. Ən çox suallardan da biri adres məsələsi. Zaten ən çox olan sualları yazmışam. Adres məsələsi. Adres məsələsi bu, sizin yaşayış adresiniz də ola bilər, hər hansı bir yer də ola bilər, bunun fərqi yoxdur. Orada yazılıb ki, mailing address, yəni sən, əgər biz sənə məktub göndəriksə, sənəd göndəriksə, bu Azərbaycan üçün o qədər vacib bir şey deyil, başdan deyil. Sənəd göndəriksə, sən hansı adresdə olacaqsan, yəni sənədi ala bilərsən. İstədiyin ünvanı yaza bilərsən, yəni sənə məktub göndərsələr, çata biləcək müstəndən ünvanı yaza bilərsən, heç bir fərqi yoxdur. Amerika standartlarına uyğun yaz, yəni nömrə əvvəldən gəl küçə, sonra şəhər, sonra əgər apartman ev nömrəsi varsa küçənin sonunda, sonra şəhər, sonra ştat,
sonra ölçe, zip code ölçe. Zip code yani poşet indeksi, az, no, on, normal mesaj. Adres, e-mail ve... Ha. Heç kim e-mail'a ya da ki mail'a, mail hansıdır, məktubdur. Ne məktubla, ne de ki e-mail'la bildiriş alınır. Ki sən qalib olmuşsan, qalib olmamışsan, elə bir şey yoxdur. O yoxdur. Qalib olandan sonra prosesi doldurduqda, artıq DS-260 deyilən forum var. O başqa məsələdir. Orada ki, e-mail'la devam edə bilərsən. Amma qalib oldun, olmadın deyə e-mail gözləmir. Əgər Amerikadasansa, Green Card qalib olsan, Azərbaycana qayıtmalıyam mı? Xeyr. Amerikada USCIS'a başvurmalısan, USCIS sənin üçün Green Card'ı, yəni Azərbaycandakılardan da tez bir şəkildə verir. Ancaq bir şərtlə Amerikadakı statusun legal olmalıdır. Yəni, legal nəyə deyirəm? Turist də olsan legal olmalıdır, nə bilim, işçi də olsan legal olmalıdır. Yəni, bir gün belə sən illegal şəkildə Amerikada qalmışsansa, yəni vizanın vaxtı bitib qalmışsan və ya hər hansı bir şəkildə qalmışsansa, sənə viza verilməyəcək. Bunu məsələ alın. Ödəniş nə qədər olur? Adam başına $350 konsulluqda. Yəni, daha doğrusu, yəni konsulluqda olur. Amma bundan əlavə həkim xərcləri də var. Şey, payment falan bu şeylər Amerika tələb eləyir. Nə qədər insan olacaq? Maksimum 55 min adam Green Card qalibi ola bilər. Və maksimum 55 min adam viza ala bilər. Bu maksimumdur. Yəni, qalib olub viza almamaq ehtimalı da var. Çox sağ olun.